Reyd bir sıra maraqlı anlarla da yadda qalıb. Bəzi sürücülər polisin dur göstərişinə məhəl qoymayıb. Nəqliyyat vasitəsindən düşürülən sərnişinlər isə reydi keçirən polis əməkdaşlarına etiraz ediblər. Xidmət üçündür, xidmət eləyim də. Niyə mənə sən eləyirsən? Kim deyir? Elə o deyənlərə deyirəm də mən, dəyişirsən. Üstündə döysə qarajdan buraxmasın zəhmət çəksin. Reydlər Şəkinin Məmmədəmin Rəsulzadə prospekti və Küyümlər adlanan ərazidə sərnişin daşıyan mikroavtobus və taksi sürücülərinə qarşı keçirilib. Reyd zamanı qayda pozan sürücülərə qarşı protokollar tərtib edilib. Sərnişin daşıma tələblərinə cavab verməyən sürücülərin avtomobilləri əllərindən alınaraq cərimə meydançasına aparılıb. Nəqliyyat vasitəsinin təmizliyi barədə də sürücülərə xəbərdarlıq edib. Deməli, bugünkü tədbirimiz Dövlət Yol Polisindən birlikdə tədbirdir. Taksi minik avtomobilləri eyni zamanda sərnişin minik avtomobillərinə bağlıdır. Onların lisenziyaları və lisenziya şərtlərinin pozulması ümumilikdə götürülüksə, yəni bunların lisenziya şərtləri deyəndə, yəni burada müəyyən şeylər var ki, artıq sərnişindir, ayaq üstə sərnişindir, yəni salonda siqaret çəkməkdir və müəyyən şeylər ki, onlara tədbir görürük. Təxmini demək olar, bir 4 dənə taksi protokol yazılıb tərəfimizdən, bir 5-6-ya yaxın da sərnişin avtobusuna protokol yazılmışdır. Reyd zamanı avtomobillərdə qanunsuz pərdə və plonkalarla da əlaqədar sürücülərə xəbərdarlıq edilib. Şəhər rayon polis şöbəsinin dövlət yol polisi bölməsi olaraq sürücülərdən xahiş edirik və tələb edirik ki, avtomobillərin yan qapı şüşələrində olan, hətta sənaye üsulu ilə hazırlanmış jalüzlərin tətbiqini son qoysunlar. Əks halda sabahdan etibarən, yəni noyabr ayının 16-sından etibarən Şəhər dövlət yol polis bölməsi reydlərə başlayacaq. Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 155.2.4-cü maddəsi ilə İnzibati protokol tərtib olunmaqla 150 manat məbləğində cərimə tətbiq olunacaqdır. Xatırladaq ki, nəqliyyat vasitələrinin təhlükəsizliyi və ümumi texniki şərtlərlə bağlı dövlət standartına edilən dəyişikliyə əsasən, bu ildən etibarən hər il 1 may tarixindən 15 noyabradək avtomobillərdə sənaye üsulu ilə hazırlanan jalüzlərin istifadəsinə icazə verilib. Pərvanə Mustafayeva, Rasim Salehli, Cavad Mustafazadə, Kanal S xəbər.